Salam, hər vaxtınız xeyirli olsun, dəyərli dostlar. Gününüz uğurlu olsun, niyyətləriniz hasil olsun, ağracınız geçsin, gözlədikləriniz gəlsin, xəstələriniz sağalsın, ruhunuz dincəlsin bir sözlə. Bugün sizə 16 noyabr 2020-ci ilin astroloji proqnozlarını söyləyəcəm, Qoç bürcü. Özüm hər şeyi bilirəm fikrinə alüdə olmaqla ətrafda özünüzə qarşı ikrah oyada bilərsiniz. Bir qədər xoş rəftar olun. Təmasda olduğunuz şəxslərlə aranızda nəzakət tellərini artırın. Buğa bürcü. Öhdənizdə olan bu təqvimdən hansısa uğur gözləməyiniz əbəsdir. Ən az ona görə ki, həftənin ən pasiv gününü yaşayacaqsınız. Odur ki, başınızı adi işlərlə qatmağa çalışın. Dərhal bunu tərsinə yozmayın. Yəni, bu bir xəbərdarlıqdır. Yəni, bizdən olsa hamıya xoş söz deyərik. Amma astroloji göstəricilər, yəni yeni bir şeylər gözləməyin deyirsə, yəni risk eləməyə dəyməz. Elə gün var neytraldır, elə gün var aktivdir, elə gün var nə lazımdır, insan risk eləyə bilər. Bugün astroloji göstəricilər bunu göstərir. Dərhal inciyənlər olur, görürəm. Əkizlər bürcü. Əməkdaşlıq zəminində uğurlu gün olsa da təcrübəsizlik göstərib müvəffəqiyyətdən uzaq ola bilərsiniz. Odur ki, lazımi adamlardan məsləhət almağı unutmayın. Axşamı öz evinizdə keçirməyiniz məsləhətdir. Xərçəng bürcü. Kənar təsirlərə məruz qalacağınızı bildirən göy qübbəsi özünüzü ələ almağı, şayələrə uymamağı məsləhət görür. Zəif insanların inamından sui-istifadə etməyiniz böyük günahdır. Axşam qonaq getməyə dəyər. Şir bürcü. Fəaliyyət göstərdiyiniz müəssisələrdə təmkininizi qorumağa çalışın. Hətta haqsız addımların şahid olsanız belə cavab tədbirlərini sonraya saxlayın. Mübahisə sizə gün ərzində uğur gətirəsi deyil. Qız bürcü. Risk etmək olmaz. Əks təqdirdə bütün proseslər əleyhinizə işləyə bilər. Xüsusən də pul və sənədləşdirmə məsələlərində ayıq-sayıqlığınızı artırın. Yalnız gün ərzində belə deyək ki, ad işlərlə məşğul olun. Tərəzi bürcü. Təşəbbüskarlığı ələ ala bilsəniz, heç bir məyusluqla üzləşməyəcəksiniz. Özünüzü qürurlu aparın. Yeni əlaqələr kariyeranızda böyük təkan yarada bilər. Xırdaçılığa meyl etməyin. Əqrəb bürcü. Planetiniz olan Marsın aktivlik nöqtəsinə yaxınlaşması sizi bir neçə uğurlu hadisələrlə rastlaşdıracaq. Darıxdığınız adamlardan bir neçəsini görə bilərsiniz, təzə xəbərlər də eşidə bilərsiniz. Nəsə bir yenilik olan bir təqvimdən üz-üzəsiz. Oxatan bürcü. Gün ərzində ayın bürcünüzdə olması fikirlərinizdə çaşqınlıq yarada bilər. Bunu anladığınız təqdirdə bütün ciddi işləri təxirə salmalısınız. Qida rejiminizə fikir verin, uzaq yola çıxmayın. Oğlaq bürcü. Həddindən ziyadə uğurlu gündür. Göy qübbəsi qarşınıza bir neçə sürpriz çıxaracaq. Buna hazır olun ki, iştirakçı olduğunuz bütün sövdələşmələr əhəmiyyət kəsb eləsin. Axşam toplantı, qonaqlıq belə bir, yəni insanlarla kollektiv içində xoş aurada olacağınız gözlənilir. Su tökən bürcü. Bugün hansısa perspektivli iş görəcəyiniz inandırıcı deyil. Astroloji göstəricilər yalnız gözləmə mövqeyində durmağınızı məsləhət görür. Saat 17-19 arası, yəni 5-7 arası hər bir məsələdə ehtiyatlı olmağınız məsləhət görülür. Və nəhayət sonuncu bürcümüz balıqlar. Təzadlı gün olsa da hansısa uğursuzluqla qarşılaşmayacaqsınız. Çünki psixoloji dəyanətiniz buna imkan verməyəcək. Rəqiblərinizə qarşı üzü yumşaqlıq nümayiş etdirməyin. Bəzən sərtlik də lazım olur. Məndən bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.